Həyat qısadır. Qısa olduğu üçün dəyərsizdir. Yəni dəyməz də bir çox şeylərə görə qanımı qaraltmaq, sevinmək, incitmək, incimək. Gəldi nəsihət istədi. Elə çox istəyirəm bu sözü, mənim xoşuma gəlir. Alimdən nəsihət istədi, dedi iki şeylə. İncitmə və incimə. Bunu eləyə bilsin, çox böyük adamsın. O xırda şeylərə görə küsürsən, inciyirsən. Bunlar hamısı odur ki, sən çox əhəmiyyət versən əhəmiyyetsiz şeylərə. Bu cür yaşamaq üçün gərək həyatın əbədiliyini görəsən və buradakı həyatın müvəqqətiliyini. Müvəqqəti şeylər üçün adamları incitmək olmaz. Bir dənə, belə deyilək, bütün dünyanın hamısı bir insanın ürəyinə yox, atılan dırnağına dəyməz. Ki, onu sənlə qəmləndirəsən nəyəsə görə. Bu baxımdan həyata önəm vermə qısadır. Amma axirət həyatına təsir baxımından dünya çox önəmli yerdir. Mənim gələcək mənzilim burada müəyyən olunur. Bu da artıq diqqət və həmin önəmsiz dünya çevrilir olur önəmli sənin üçün.